Əziz Marneulilər, hörmətli dostlar, xanımlar və bəylər. İlk növbədə dəstəyiniz və inamınız üçün hər birinizə öz minnətdarlığımı bildirirəm. Mənim rəsmi təqdimatımdan sonra sizdən aldığımız zənglər, dəstək məktubları və yanımızda durmağınız bizi gündən-günə daha da güclü edir. Və bunun üçün sizə ayrı-ayrılıqda hər birinizə öz təşəkkürümü bildirirəm. Sizlərin və komandamın mənə olan güvənini, inamını öz işimlə doğrultmağı sizə söz verirəm. Dostlar, qeyd edim ki, sabah Marneulidə, Mədəniyyət evinin qarşısında, saat 2-də Gürcü Arzusu Partiyasının liderlərinin iştirakı ilə mənim namizədliyimin rəsmi təqdimatı keçiriləcək. Sizin bu təqdimatda bizim yanımızda olmağınız, bizə dəstək olmağınız bizim üçün çox önəmlidir. Və biz sizin dəstəyinizə inanaraq sizin hər birinizi təqdimata dəvət edirik. Çox sağ olun.